Ermənistan baş nazir aparatının İrəvandakı aksiyalar zamanı qanun pozuntularına yol verən keşiş Baqrat Qalstanyan və digər kilsə xadimlərinə sərt xəbərdarlıq edib. Aparat rəhbərinin müavini Tarun Çaxoyan yaydığı məlumatda bildirib ki, dövlət əleyhinə siyasətlə məşğul olan din xadimləri bunun siyasi bədəlini ödəməyə hazır olmalıdırlar. Kilsəni siyasi platformaya çevirənlər və dini xidməti siyasətlə əvəz edənlər heç kimdən üstün deyirlər və dövlət əleyhinə apardıqları siyasətin bütün bədəllərini ödəyəcəklər deyə ölkə rəsmisi vurğulayıb. Xatırladaq ki, Ermənistanda bir müddətdir ki, Azərbaycanla sərhədlərin delimitasiyası prosesinə etiraz edən müxalifətçilər etiraz aksiyası keçirib. Onlar Ermənistanla Azərbaycan arasında sərhəd dirəklərinin quraşdırılmasına, Qazağın işğal altında olan bir neçə kəndinin Azərbaycana qaytarılmasına ümumilikdə sülh prosesinə mane olmağa çalışırlar. Bəs bütün bu deyilənlərin fonunda Ermənistanda hakimiyyət kilsəyə qarşı nə kimi tədbirlər görmək imkanlarına malikdir? O cümlədən nə kimi tədbirlərin görəcəyi gözlənilir? Sözü gedən məsələ ilə bağlı fikirlərini Bakı Xəbərlə bölüşən Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev hesab edir ki, Kilsə faktiki olaraq artıq siyasətlə məşğul olur və hökumətin işlərinə müdaxilə edir. Məlum olduğu kimi, Keşiş Baqrat xeyli müddətdir ki, ətrafına müəyyən adamları toplayıb sərt siyasi bəyanatlar səsləndirir. Onun ətrafında olan qüvvələr isə kilsə, xaricdəki erməni diasporu və parlament müxalifətidir. O müxalifət ki, 20 il hakimiyyətdə olub və bu dövr ərzində ölkəni çapıb talayıb. Söhbət Robert Köçəryan və Serj Sarkisyanın timsalında mövcud olan Qarabağ klanından gedir. Bu qüvvələrin cəmiyyətdə tərəfdarları az olduğu üçün onlar Keşiş Baqratının arxasında gizlənərək Paşinyanı devirmək istəyirlər. Etiraz aksiyalarında müəyyən şəxslər həbs edilsə də Paşinyan onlara qarşı geniş miqyaslı sərt tədbirlər görmür. O cümlədən Baqratın özünə də qarşı sərt tədbirlər görülmür. Ancaq son vaxtlar müəyyən səslər çıxır. Çünki kilsə faktiki olaraq hökumətin işlərinə qarşı siyasətlə məşğul olur. Kilsə ilə Paşinyan arasında qarşıdurmalar var, amma hər halda din incə məsələdir. O yüzdən də görünür Ermənistan hökuməti hələlik müəyyən qədər məsələlərə dözüb yanaşmaq istəyir. Ancaq bu sonsuza dək belə olmayacaq. Ermənistan hüquq-mühafizə orqanları Baqrata və onun dəstəkləyənlərə qarşı sərt tədbirlər görəcək. Həmçinin kilsə böyük vəsaitlərə malik olduğu üçün icra hakimiyyəti buna maliyyə nəzarətini təmin etmək istəyir. Çünki bununla bağlı şəffaflıq yoxdur. Görünəsə odur ki, tərəflərin heç biri bir-birinə güzəştə getmək istəmir. Digər tərəfdən kənardan Rusiyadan və digər yerlərdən Baqrata mənəvi dəstək verilir. Ona görə də Ermənistanda faktiki olaraq iki güc üz-üzə durur. Burada heç kəsin geri çəkilmək niyyəti yoxdur. Ancaq bütün hallarda üstünlük güc Paşinyanın tərəfindədir. Ona görə də fürsət düşən kimi Baqratın hərəkatını dağıdacaqlar.